Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Sahid dəvəlcə iyulun 18-i, Hicri Şəmsi təqvimilə tir ayının 28-ini olan əsas xəbər başlıqlarına qısaca. İndi isə daha ətraflı. Şərqi Azərbaycan əyalətinin Əcəbşehir şəhərinin 7 kəndində içməli su yoxdur. Bu barədə əyalətin su və kanalizasiya şirkətinin başçısı Məhəmməd Xani məlumat verib. O, problemin həlli üçün vəsait çatışmazlığı olduğunu və bunun həll olunduğu təqdirdə su çatışmazlığının aradan qaldırılacağını deyib. Yerli sakinlər içməli suyu başqa bölgələrdən su tankerləri vasitəsilə gətirdiklərini yazıblar. Qeyd edək ki, rəsmi statistikaya görə hazırda Şərqi Azərbaycan əyalətində 300 kənd su çatışmazlığından əziyyət çəkir. Ekoloqlar və müstəqil mütəxəssislər hazırda Şərqi Azərbaycanda 700 kənddə su qıtlığı yaşandığını, 360 kəndin isə bu səbəbdən tamamilə boşaldığını bildirirlər. Ərdəbil əyalətinin Xalxal rayonunda etiraz eyləmi keçirilib və insan zənciri yaradılıb, bu barədə yerli sosial media kanallarında məlumat yayılıb, bildirdib ki, xalxallılar qum mədənlərinin və qum yayan zavodların dağıdıcı fəaliyyətlərinə etiraz ediblər. Xəms kəndinin sakinləri həmin mədən və zavodların istismar qaydalarını pozduqlarını, bölgənin ətraf mühitinin məhv edilməsi və hava çirkliyinin artmasına səbəb olduqlarını deyiblər. Biz Xəms kəndinin sakinləri olaraq qum mədənləri və onlara bağlı zavodların fəaliyyətindən narazılığımızı bildirir, onların başqa uyğun yerə köçürülməsini tələb edirik deyə kənd sakinləri yaydıqları bəyanatda bildiriblər. Etirazçılar əlaqədar məhsulların kəndin ekoloji vəziyyətinin dəyişməsinə, turizm imkanlarının məhv olmasına səbəb olan adı çəkilən məssələrin fəaliyyətinə icazə verən məmurların mühakimə olunmalarını tələb ediblər. Narazıların qaldırdıqları plakatlarda mədən və zavodların bölgənin ətraf mühitinə vurduğu ziyanlar qeyd edilib, onların fəaliyyətinin qarşısının alınması istənilib. Gəlin əl-ələ verib birlikdə ata-babalarımızın bizə qoyduğu irsi qoruyub və gələcək nəslə təhvil verək deyə plakatlarda yazılıb. Əlbərz əyalətinin Kərəc şəhərində aşıra münasibəti ilə hicabsız şəkildə əzadardıq mərasimi keçirən qadın və qızlar polis idarələrinə çağırılıb və dindiriliblər. Bu barədə əyalətin polis idarəsinin rəisi Həmid Hudavənd bildirib. O, həmin şəxslərin əzadarlıq mərasimlərinə hörmətsizlik etdikləri və yas saxlayanların hissləri ilə oynadıqlarını deyib, şiə imamlarının müqəddəsliyini və hörmətini pozan şəxslərə qarşı tədbir görüləcək deyə polis rəisi vurğulayıb. Xatırladaq ki, iyulun 16-sı aşıra günü Kərəc şəhərində əzadarlıq mərasiminə qatılan bir qrup hicabsız qadın və qız zəncir vurub əzadarlıq ediblər. 2024-cü ilin ilk 6 ay ərzində İran həbsxanalarında ümumilikdə 283 məhkum edam edilib, bu barədə İran İnsan Haqları Təşkilatı məlumat yayıb. Bu rəqəm kimliyi müəyyən edilən edam edilən məhkumların sayıdır və edam edilənlərin hamısını ehtiva etmir. Qeyd edək ki, bir neçə gün əvvəl yayılan hesabatda bu rəqəm 249 nəfər göstərilib. Bir həftə ərzində daha 34 edam edilənin kimliyini müəyyən etmək mümkün olub. Adlar bazası İran və İslam adları ilə zənginləşdirilməlidir və interaktiv sistem valideynlərə İran və İslam adlarını seçməkdə yardım etməlidir bunu. İran Qeydiyyat İdarəsinin rəhbəri Haşim Kərgər deyib. O, İran milli kimliyinin qorunub inkişaf etdirilməsi üçün əlaqədar qurum və şəxslərə kimlik sahəsində məlumat bazasını İran və İslam mədəniyyətinə aid olan adlarla zənginləşdirməyi tövsiyə edib. Qeyd edək ki, İranda fars və ərəb adlarından başqa adları qeyri-irani adlar hesab edilir. Azərbaycanlı valideynlər uşaqlarına türk adları seçdiklərinə görə məhrumiyyət və təzyiqlərlə üzləşir. Uşaqlara türk adlarına görə illərlə kimlik sənədi verilmir. İran Qeydiyyat İdarəsinin azərbaycanlı uşaqlara türk adlarına görə kimlik vəsiqəsi verməməsi bu adların təsdiq edilmiş İran adları siyahısında olmaması ilə əlaqələndirilir. Qeydiyyat İdarəsinin iddiasına görə siyahıda olmayan adlar əcnəbi ad hesab edilir və İranlı kimliyi ilə ziddiyyət təşkil edir. Davam edirik. İran hökumətinə bağlı hacker qrupu yeni kiber kampaniyada İsraildə daxil olmaqla yaxın şərqin müxtəlif ölkələrində fəaliyyət göstərən təşkilatları hədəf alıb. Bu barədə Checkpoint kiber təhlükəsi şirkəti məlumat yayıb. Məlumatda bildirilib ki, Modi Water kimi tanınan hacker qrupu İsraildən başqa Azərbaycan, Portuqaliya, Türkiyə, Səudiyyə Ərəbistanı və Hindistan ölkələrinə də yeni özəl zərərverici proqramdan istifadə edərək hücum edib. Checkpoint mütəxəssislərinin araşdırmalarının nəticələrinə görə İrana bağlı hackerlər adı çəkilən ölkələrin hökumət təşkilatlarını, bələdiyyələri, medianı və səyahət agentliklərini hədəf alıblar. Onların sözlərinə görə 2024-cü ilin fevralında ən son hücum kampaniyasının aşkarlanmasından bəri yüzlərlə alıcıya 50-dən çox phishing elektron poçtu göndərilib. Bununla bağlı müvafiq kiber təhlükəsizlik şirkəti də analoji hesabatda Modivota qrupunun müxtəlif qurumlara hücumlarının artdığını açıqlayıb.
ABŞ prezidentliyinə namizəd və keçmiş prezident Donald Trumpa qarşı sui-qəsdən sonra Tehran rejiminin ona qarşı təhdidləri yenidən gündəmə gəlib. Bu qəbildən olan bəyanatlardan birini isə Birləşmiş Ştatlar prezidentinin keçmiş milli təhlükəsizlik müşaviri John Bolton səsləndirib. O, Qasım Süleymaninin öldürülməsindən bəri İranın qisas almağa çalışdığını və Trumpın açıq şəkildə bu təhdidlərin hədəfi olduğunu deyib. Bolton vurğulayıb ki, bu təhdidlər təkcə internet müzakirələri deyil, real təhlükələrdir. Qeyd edək ki, CNN kəşfiyyat məlumatına əsasən, İranın Trumpa sui-qəsd etməyə çalışdığı, buna görə siyasətçinin mühafizəsinin gücləndirildiyi haqda məlumat yayıb, amma Pensilvaniyadakı sui-qəsd cəhdinin arxasında Tehranın dayanmadığını bildirib. İran isə bu informasiyanı qəti şəkildə təkzib edib. Xatırladaq ki, 3 yanvar 2020-ci ildə Sepahın güc qüvvələrinin komandiri Qasım Süleymaninin o vaxtki Birləşmiş Ştatlar prezidenti Donald Trumpın göstərişi ilə Bağdadda ABŞ-nin raket hücumu nəticəsində öldürülməsindən sonra Sepah komandirləri və İran rəsmiləri qisas alacaqları barədə dəfələrlə bəyanatlar səsləndiriblər. Amerikaya ölüm deyən İrandakı dini diktatura hökuməti nüvə silahı əldə etməyə rəfəsindədir. Bu barədə ABŞ Kongresinin Nümayəndələr Palatasının keçmiş sədri Newt Gingrich xəbərdarlıq edib. O, ABŞ və başqa dövlətləri Tehran hökumətinin bu istiqamətdəki fəaliyyətlərinin qarşısını almağa çağırıb. Qeyd edək ki, son vaxtlar İranın uranın zənginləşdirilməsi və nüvə silahı əldə etməyə yaxınlaşması ilə bağlı xəbərdarlıqlar artıb. Bir neçə gün əvvəl ABŞ-nin 9 beyin mərkəzinin birgə bəyanatında bildirilib ki, İran atom bombası yaratmaq ərəfəsindədir və bunun qarşısını almaq üçün nəsə etmək lazımdır. İslam Respublikası bir neçə gün ərzində bir neçə nüvə silahı istehsal etmək üçün lazım olan uranı istehsal edə bilər və bunun qarşısını almaq üçün təcili tədbirlər görülməli. Amerikanın növbəti prezidenti etibarlı hərbi variantları nəzərdən keçirməlidir deyə bəyanatda bildirilib. Bəyanatda deyilib ki, dünyanın diqqətinin İsrail-Həmas müharibəsinə və 2024-cü ildə ABŞ-də keçiriləcək prezident seçkilərinə yönəltdiyi bir vaxtda Tehran davamlı və sakit şəkildə nüvə zənginləşdirmə fəaliyyətlərini artırıb. Səudiyyə Ərəbistanının Mülki Aviasiya Baş İdarəsi İranın Mahan hava yollarına Səudiyyə Ərəbistanının hava limanlarına iniş etmək və ya ölkəsinin hava məkanı üzərindən uçmaq üçün uçuşunu qadağan edib. Bu barədə Səudiyyə Ərəbistanının Mülki Aviasiya Baş İdarəsi məlumat yayıb. Mülki Aviasiya Baş İdarəsi İranın Mahan şirkətini Səudiyyə Ərəbistanında beynəlxalq operatorların təhlükəsizliyini təhlükəyə atmaqda və ölkənin daxili qanunlarını pozmaqda ittiham edib. Qeyd edək ki, Mahan Hava Yolları şirkəti Sepaha bağlıdır və bu bölgədə İrana bağlı proksi qüvvələrə silah daşımaqla məşğul olur. Bundan əvvəl başqa bir neçə ölkədə Mahan təyyarələrinin girişinə və yanacaq doldurmalarına icazə verməyib. Adı çəkilən Hava Yolları şirkətinin adı Qərbin tətbiq etdiyi sanksiyalar siyahısındadır. Buraxılışımız davam edir. Prezident İlham Əliyev Böyük Britaniyada işgüzar səfərdədir. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Keir Starmerin dəvəti ilə Avropa Siyasi Birliyi 4-cü zirvə toplantısında iştirak etmək üçün bu ölkədə işgüzar səfərdədir. Azərbaycan prezidenti Oksforddakı Blenheim sarayına gəlib dövlət başçısını Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Keir Starmer qarşılayıb. Davam edirik. Dövlət Sərhəd Xidməti və Daxili İşlər Nazirliyi birgə əməliyyat keçirib, narkotik qaçaqmalçılığı ilə bağlı 4 nəfər saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. İyulun 16-sında saat 02:40 radələrində sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin xidməti ərazisində ümumi çəkisi 17 kiloqram narkotik vasitə marixuananı qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirən Qazax rayon sakini 1984-cü il təvəllüdlü Rəsulov Kamil Səttaroğlu Dövlət Sərhəd Xidməti əməkdaşlarının sayıqlığı nəticəsində saxlanılıb. Narkotik vasitələrin qaçaqmalçılığı və qanunsuz dövriyyəsi ilə məşğul olan mütəşəkkil cinayətkar qrupun digər üzvlərinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti və Daxili İşlər Nazirliyinin birgə həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Qaradağ rayon sakinləri 1982-ci il təvəllüdlü İskəndərov Elçin Əliağaoğlu, 1985-ci il təvəllüdlü İskəndərov Gülağa Əliağaoğlu və 1989-cu il təvəllüdlü Sariyev Talih Babakərimoğlu Bakı şəhəri ərazisində saxlanılıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Dünya gündəminə nəzər salaq. Ermənistanın Müdafiə Nazirliyində Birləşmiş Ştatlar Ordusunun təmsilçisi fəaliyyət göstərəcək. Bu barədə Hetk jurnalist araşdırmaları portalı xəbər yayıb.
Birləşmiş Ştatlar Dövlət Katibinin müavini Uzra Zeya bu addımı Amerika Birləşmiş Ştatları Ermənistan münasibətlərində strateji mərhələ kimi dəyərləndirib qeyd edək ki, bir qədər əvvəl ekspertlər Ermənistan, Moldova, Ukrayna və Balkan ölkələri ilə Birləşmiş Ştatlar arasında silahlı qüvvələrin Rusiya modelindən çıxarılaraq Amerika standartlarına uyğunlaşdırılması istiqamətində məsləhətləşmələr aparıldığı barədə açıqlama veriblər. Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzvlüyü adı çəkilən ölkənin daxili işidir. Bunu ABŞ dövlət katibinin mülki təhlükəsizlik, demokratiya və insan haqları üzrə müavini Uzra Zeya bildirib. O deyib ki, ölkəsi rəsmi İrəvanın bu qərarına hörmətlə yanaşır. Ermənistan KMT-nin üzvü olmaqda, bizim əlaqələrimiz isə möhkəmlənməkdə davam edir. Rusiyanın burada hərbi bazasının regiona sülh və sabitlik gətirəcəyinə dair argumentlərin ispatı yoxdur deyə Uzra Zeya əlavə edib. İdman xəbərləri ilə davam edirik. Xorvatiyalı baş məşqçi Dragan Skoçić Təbrizin Traktor klubuna baş məşqçi təyin edildikdən sonra daha bir xorvatiyalı mütəxəssis kluba cəlb edilib, bu barədə klubun media hesabında məlumat verilib. Bildirilib ki, xorvatiyalı məşqçi və futbol mütəxəssisi Antonio Rukavina baş məşqçi Skoçićin köməkçisi vəzifəsinə gətirilib. Antonio Rukavina Traktor klubunun baş direktoru ilə danışıqlardan sonra Traktorun texniki heyətinə əlavə edilib. 39 yaşlı məşqçinin Birləşmiş Ərəb Əmirliyinin Əl-Cəzirə, Diba Əl-Füceyrə, Əl-Vahda və Xorvatiyanın Rijeka komandalarında iş təcrübəsi var. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Sabah yenidən görüşmək ümidilə, salamat qalın.